Bugün orta məktəblərdə son zəng tədbirləri keçirilir. Bugün on minlərlə şagird məktəbə əlvida deyib yeni həyata doğru yol alır. Kimisi məktəb illərinə qayıtmayacağına görə kədərlənir, kimisi isə sevinir. Ağdamın Bakıda yerləşən məktəbində isə bugün eşidilən zəng yalnız şagirdlər üçün deyil, məktəbin özü üçün də sonuncu oldu. Bundan sonra Ağdamın özündə eşidilmək üçün. Bu dəfə Ağdam 33 salı Köskün tam orta məktəbində son zəng yalnız şagirdlər üçün yox, həm də məktəb üçün çalındı. İllərdir adını daşıdığı rayonda yox, Bakıdakı məktəbdə səslənən zəng növbəti tədris ilindən doğma məkanında çalınacaq. Aid olduğu Ağdamda. Artıq Ağdam rayonunda quruculuq işləri başlayıb. Biz tədris ilimizi, növbət tədris illərimizi Ağdamda davam etdirmək arzusu ilə yaşayırıq. Günə özəl hazırlaşan məzunlar rəqs və mahnılardan ibarət kompozisiyalar və maraqlı proqram nümayiş etdirdilər. Çox sevindik bu xəbəri eşidəndə ki, son zəng olacaq. Və eşidən kimi də hazırlıqlara başladıq. Bugün həyatın növbəti pilləsinə qədəm qoyduğu üçün sevinənlərlə yanaşı, 11 ildir təhsil aldığı məktəbi bitirdiyi üçün kövrənənlər də var. On bir ildir ki, bu məktəbi oxumuşam və boya boşa çatmışam. Müəllimlərim bizə çox şey öyrədiblər və biz böyüyərək çox şey anlamışıq. Mən çox sevinirəm ki, məzun oldum. Məzunlarla yanaşı, həm də uzun illərdir şagirdlərinə ikinci ana olan sinif rəhbərləri də həyəcanlı idi bugün. Mən də bu son zəngə qatılıb, hər kəsi bu gözəl gün münasibəti ilə ürəkdən təbrik edirəm. 11-ciləri izləməyə gələn, onlara mənəvi dəstək olanlar içərisində Təhsil Nazirinin müavini Muxtar Məmmədov da var idi. Bu il biraz həmişəkindən fərqli oldu. Pandemiya şəraitində təəssüf olsun ki, 11-ci siniflərimiz pandemiyanın yaratdığı məhdudiyyətlərə görə eyni təhsil ala bilmədilər. Şagirdlərin məsafədən belə olsa təhsil alması üçün, öyrənmənin davam etməsi üçün şərait yaradıldı. Təhsil müəssisələrində son zəng 84 mindən çox şagird üçün çalındı. Son zəng tədbirləri operativ qərargahın razılığı əsasında müəyyən edilmiş qaydalara əməl edilməklə baş tutdu. Ümumi təhsil müəssisəsinin həyət yanı ərazisində sosial məsafə gözlənilməklə açıq hava şəraitində bir saatdan artıq olmamaqla keçirildi. Ülviyə Kamran, Rizvan Əkbərli, Anar Ağazadə, İTV Xəbər.